Günü 18 manat 70 qəpik olan Afrim. Bəli, düz eşitdiniz. 18 manat 70 qəpik. Necə olur bu? Axıra qədər baxın, biləcəksiniz. Oy, isti baseynin isə var. Özdə Qəbələdə ya. O belə qəşəng saunası da var. Saunada yandırmışıq. Sonra qardaş gəl içəri otaqları göstərim sənə, otaqları. Qardaşı ürəyin istəyən kimi. Gəl qardaşım, gəl. Qəşəng belə maraqlı oturub orada yerlənə bilərsən. Baba girdin içəri, belə qəşəng belə divanı var. Gəl içəri qardaşım, gəl içəri, buraları göstərək. Görsünlər bu gözəlliyi. O bir dənə taxt burada, düzdür. Bir dənə də ki, kravat burada. Sonra. Gəl qardaşım burada. 3 dənə də kravat burada. Sonra. Hələ qutarmayıb ha. 18 manat 70 qəpik belə şey var. Hardasa yoxdur. Hamam tualet ürəyin istəyən kimi. Sonra gedə yuxarı bir dənə çıxar. Yuxarının gözəlliyini görməlisiniz. Gözəlliyini görməlisiniz qardaş. Proje başqa məsələ. Bir dənə taxt burada. Buradan da ki qardaş. Bağım mənə. Qəşəng belə seyr edirsən mənzərəni. Yuxarıda da bir dənə hamam tualet. Bir dənə hamam tualetimiz burada. Necə olur onu deyim. Gördüğünüz kimi saydınız da 8 nəfər, divan saymıram ha. 8 nəfər rahatlıqla gəlib burada istirahat eləyə bilər. 8 nəfərə 18 manat 70 qəpik düşür. Atışdınız, gəldiniz qardaş bir gün isti baseynisidir, nə bilim saunasıdır, qalmağıdır, həyətdə nə bilim sənin üçün kabab çəkməyə, manqalva kimi hər şey var. Bu fürsət hardadır? Təbii ki, gördüyünüz bizim tağ elədiyimiz aşağıdakı səhifədə. Afrim Qəbələ səhifəsində. Kim gəlmək istəyirsə, bir-iki gün qabağına rezerv eləsin, gəlsin, qəşəngcə əylənsin. Bir gün neçə düşür? Cəmi cümlətanı 150 manata.